Salam, hər vaxtınız xeyir olsun. Bugün yenə bu videoda sizə göz altı qaralar üçün çox asan, sadə bir maska ilə gəlmişəm. Demək, bunun üçün bizə lazımdır adi bir üz kremi, yəni nəmləndirici krem də ola bilər. Adi üz kremi və yarım çay qaşığı soda. Biz biraz, mən artıq sodanı tökmüşəm burada, yarım çay qaşığı soda var və üzərinə biraz krem əlavə edəcəm. Bu şəkildə. Gördüyünüz kimi bu cür alınır, bu cür məhlul alınır və bu kremi gözünüzün altında qara olan hissələrə bu şəkildə vurursunuz. Gözləyirsiniz 10-15 dəqiqə, bax bu şəkildə. 10-15 dəqiqə gözləyirsiniz. Yəni biraz onsuz da dəyəri kremi çəkəcəkdir canına. Biraz quruduqdan sonra gözünüzün altını yuyursunuz. Bu gördüyünüz kimi çoxdur, artıq qalır. Yəni saxlayıb bunu ertəsi günlərdə istifadə edə bilərsiniz. Yəni hər gün, hər səhər bu kremi gözünüzün altındakı qara halqaların üzərinə qoyub inşallah gözəl nəticəni də alacaqsınız. Çünki soda ağardıcı təsiri var sodanın. Ancaq əgər gözünüzün altında gözaltı torbalarınız varsa, gördüyünüz kimi bu almadır. Mən almanı kəsib belə soyuducunun buzlu gözündə dondurmuşam. Bunu axşamdan qoymuşam. Axşamdan qoyursunuz, soyuducunun buzlu gözünə donur. Və bu cür kəsərək gözünüzün altındakı halqaların üzərinə qoyursunuz bu şəkildə. Səhər-səhər yerinizdən durduqdan sonra, üzünüzü yuduqdan sonra halqaların üzərinə bu şəkildə qoyursunuz. Yəni, gözaltı torbalarının üzərinə. Torbaların tədricən bir neçə gün ərzində gözaltı torbalarının çəkildiyini görəcəksiniz. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı, bəyənib paylaşmağı unutmayın.